Əziz 11'lər, salam. Deməli, imtahana sayılı günlər qalıb buraxılış imtahanına. Bu videonu izlə. Bədii üsluba aid olan mətn parçasından ən azı 3 situasiya sualını 100% yazacaqsan. Çünki bu il düşəcək sual tiplərindən biri hansıdır? Deməli, mətndə fərqləndirilmiş hər hansı bir hissənin, hər hansı bir abzasın üslubi xüsusiyyətlərini yazmağı səndən tələb edəcək. Yəni, sən nə etməlisən? Konkret olaraq bədii təsir ifadə vasitələrini bilməlisən. Bundan əlavə, poetik funksiyada olan sözü işlətməkdən ötürü sən nə etməlisən? Bədii təsir ifadə vasitələrini bilməlisən. Eləcə də və bir sualda bu şəkildə düşəcək ki, deyək ki, hər hansı bir cümləni kursivlə yazılmış, fərqləndirilmiş hər hansı bir cümləni mətnin üslubu xüsusiyyətlərinə uyğun zənginləşdirib yazmaq. Yəni, nə etməlisən sən? Bədii təsir ifadə vasitələrini bilməlisən. Və mən konkret olaraq hansı bədii təsir ifadə vasitələri daha çox düşəcəksə, onlara aydınlıq vermişəm, izah vermişəm, praktik olaraq cümlələr əsasında izah vermişəm. Bu videonu izlə, get minimum 3 situasiya sualını yaz gəl. Bax, əziz 11-ci sinif şagirdi, sənə lazım olacaq ən məşhur bədii təsir ifadə vasitələri haqqında məlumat verəcəm sənə. Hər biri haqqında yox, daha çox hansı düşəcək? 1. Düşəcək epitet. Epitet nədir bilməlisən. Düşəcək təşbih. Təşbih, digər adı, bənzətmə. Bənzətmə. Bu videonu diqqətlə izlə. Daha sonra düşəcək metafor. Daha sonra mübaliğə, şişirtmə. Daha sonra sənə daha çox düşəcək bədii sual. Bədii sual. Sual. Daha sonra bədii təzad. Bədii təzad. Təzad. Və təkrir. Təkrir. Bax, bunlarda diqqətli olacaqsan. Və bir də ellipsis. Ellipsis. Bax, bunlar nədir? Hər biri haqqında mən sənə indi ətraflı məlumat verəcəm. Sən artıq sintaktik təhlili bacarırsan. Doğrumu? Məsələn, belə bir nümunə yazıram. Anam, məsələn, qızıl saat aldı. Bu cümləni mən sintaktik təhlil edəndə aldı, anam, nəyi, saatı, necə saatı, qızılı. Həqiqətən də qızıldan saat olar. Amma nümunə qeyd etsəm ki, qızıl payız gəldi, qızıl payız gəldi. Bu cümlədə gəldi nə payız, necə payız, qızıl. Artıq qızıl sözü burada həqiqi yox, məcazi təyindir. Aydındırmı? Yəni epitet nədir? Əşyaya və ya hadisəyə belə deyək də, bədii təyin verən sözdür. Yəni adi təyindən fərqli olaraq bu təyin artıq obrazlılıq, yəni məcazilik yaradır. Yaxud da ki, qara tale nümunəsində, qara tale, yaxud da ki, məğrur dağlar nümunəsi. Yaxud başqa sözlə yazıram buradan, lal sükut. Bax, bu nümunədə qara taley mi olar, məğrur dağ mı olar, lal sükut mu olar, necə taley, qara, necə dağlar, məğrur, necə sükut, lal sükut. Konkret olaraq sən necə, nəcür, hansı, təyin axtar, təyin, epitet nədir, təyindir, amma məcazi təyindir, aydındırmı? Daha sonra sənə məlumat verirəm təşbih haqqında. Təşbih, təşbih nədir? Bənzətmədir. Bax, yadında saxlayırsan, cümlədə nə axtaracaqsan? Kimi, tək, sanki, elə bil sözlərini, yəni kimi, tək kimi, bənzətmə, müqayisə bildirən qoşmaları, sanki, elə bil, bənzətmə, müqayisə bildirən modal sözləri axtaracaqsan. Məsələn, nümunə yazıram. Onun üzü qısa. Məsələn, üzü ay kimi parlayır, parlayır. Bax, burada neynədim mən? Onun üzünün parlamasını bənzətdim nəyə? Aya, ay kimi parlayır. Varmı burada bənzətmə qoşması? Burada təşbih var. Yaxud cümlə qeyd edirəm. Uşaq, quş kimi cəlıdır, cəlddir. Neynədim mən? Uşağın cəlddiyini, quşun cəlddiyinə neynəmiş oldum? Bənzətmiş oldum. Yaxud ürəyim daş tək ağırdır. Bax, bunu da qeyd edirəm. Ürəyim daş tək ağırdır. Ağırdır. Neynədim? Ürəyim ağırlığını, ürəyimin ağırlığını, daşın ağırlığına neynəmiş oldum? Bənzətmiş oldum. Daha sonra danışıram sənə nə haqqında? Danışıram şişirtmə. Yəni mübaliğə haqqında danışıram. Baxın, bir dəqiqə. Danışıram mən sənə mübaliğə haqqında. Mübaliğə. Başqa sözlə onun adı nədir? Şişirtmə. Yəni nə baş verir? Hadisə şişirdilir. Olduğundan neçə qat şişirdilir. Məsələn, cümlə yazıram ki, səni 1000 ildir gözləyirəm. Səni, məsələn, 1000 ildir gözləyirəm. Gözləyirəm. Həqiqətən də burada mən səni gözləyərəm. 1 il, 2 il, 3 il. Amma mənim 1000 il ömrüm yoxdur ki. Bax, burada hadisəni neynəmiş oldum? Şişirtmiş oldum. Aydındır. Daha sonra mən sənə danışacağım. Metafor haqqında danışacağım. Metafor.
Metafor nədir? Şəxsləndirmə, köçürmə, cansız əşyalara və ya təbiət hadisələrinə insanın xüsusiyyətinin verilməsi, köçürülməsi. Bax, nümunə qeyd edirəm. Deyirəm ki, külək pıçıldayır. Külək pıçıldayır. Axı pıçıldamaq insana aid olan xüsusiyyətdir. Köçürülür təbiət üzərinə. Külək necə pıçıldasın? Metafor nümunəsidir. Yaxud günəş gülümsədi. Gülümsədi. Uşaq gülümsəyər, insan gülümsəyər. Günəş necə gülümsəsin? İnsana aid olan gülümsəmək hərəkətinin günəş üzərinə köçürülməsi. Dağlar sustu. Qısa nümunələr qeyd edirəm. Dağlar sustu. Nəyə etdi sustu? Nə? Dağlar. Dağlar susa bilərmi? İnsana aid olan xüsusiyyətdir. Köçürülüb dağlar üzərində. Daha sonra mən sənə danışıram təkrir haqqında. Təkrir yaxud təkrar. Yəni nümunədə eyni sözün təkrarı. Məsələn, bax, indi nümunə də qeyd eləyəcəm. Həmin nümunə əsasında da baxasıyıq. Məsələn, nümunə yazıram. Vətən, vətən, yenə vətən. Bax, bu nümunədə nə baş vermiş oldu? Vətən, vətən, vətən sözlərinin təkrarı. Aydındır? Bu oldu nə? Təkrir nümunəsi oldu. Yaxud da ki, mən sənə danışacağım bədii təzad haqqında. Bədii təzad. Təzad. Bədii təzad. Yəni, burada nədir? Zidd anlayışların qarşılaşdırılması. Məsələn, belə bir cümlə yazıram. O zəif görünür. O zəif görünür. Amma güclüdür. Güclüdür. Nə baş verdi burada? Zəif və güclü sözləri bir-birinə zidd anlayışlardır ki, qarşılaşdırıldı. Yaxud, ağ gündə darıxdım, qara gündə güldüm. Bax, belə bir cümlə yazıram. Ağ gündə darıxdım, darıxdım. Vergül, qara gündə güldüm. Qara gündə güldüm, güldüm. Baxın, burada ağ və qara sözləri. Nədir burada? Bədii təzad nümunəsidir. Eyni zamanda ağ gün ifadəsi, necə gün? Ağ sözü burada həm də bədii təyindir, epitetdir. Qara gün ifadəsində, qara həm də nədir burada? Bədii təyindir, epitetdir. Və burada darıxmaq və gülmək sözləri də bir-birinə zidd anlayışlardır. Bunlar da bədii təzad nümunəsi hesab edilir. Yaxud da ki, düşəcək daha doğrusu, biləcək yox, düşə biləcək yox, düşəcək bədii sual. Nümunədən bədii sualın tapılması. Bədii sual cavabı olmayan. Məsələn, deyirəm, sənin neçə yaşın var? Deyirsən 18. Neynədin? Cavab verdin. Məsələn, bir də belə bir nümunə yazıram. Sizcə bu torpaq satılarmı? Satılarmı? Məsələn, söhbət vətən torpağından gedir. Bunun cavabı yoxdur. Aydındır. Yaxud kim vətənini sevmir? Kim vətənini sevməz ki? Kim vətənini sevməz ki? Və burada bu sualın özü bədii sualdır. Daşqəbli insanların neylərdin? İlahi, deyək ki, Sabirdən. Bədii sual nümunəsidir. Aydındırmı? Cavabı yoxdur. Yaxud, hanı məni gül qoynunda doğuran, xəmirimi göz yaşı ilə yoğuran və s. Bax, bu nümunə də bədii sual nümunəsidir. Və siz hər biriniz bilməli olduğunuz yaxud bildiyiniz bir bədii ifadə vasitəsi də var. İnversiya nümunəsi. İnversiya nədir? Söz sırasının dəyişdirilməsidir. Normalda xəbər sonda olduğu halda, məsələn, mən səni sevirəm nümunəsində, xəbər sonda olduğu halda xəbərin cümlənin əvvəlinə gəlməsi. Məsələn, sevirəm, mən səni. Nə baş veribdir? İnversiya baş veribdir. Bu da belə. Və ən nəhayətdə sizə deyəcəm ellipsis nümunəsi. Ellipsis nədir? Cümlədə bəzi sözlərin, şəkilçilərin, ifadələrin buraxılması. Məsələn, belə bir cümlə yazıram. Mən ora, sən bura. Məsələn, sən ora get, mən bura gedim. Görsənmə, burada getmək, gedim ifadələri, feilləri buraxılıbdır. Burada nə var? Ellipsis nümunəsi var. Yaxud o bir tərəfə, biz o biri tərəfə. O biri tərəfə. Bax, burada nə baş verib? Yenə hərəkət, yəni xəbərin neynəmiş olubdur? İxtisar olunmuş olubdur. İndi mən sizə neyniyəcəm? Bir bədii nümunə əsasında işlənmiş bədii təsir ifadə vasitələri haqqında məlumat vermiş olacağım. Bax, diqqətli oluruq. Bax, burada belə bir nümunə var. Deyək, qızıl səhər asta-asta doğurdu. Təhlil edirəm. Nə edirdi? Doğurdu nə? Səhər. Necə səhər? Qızıl səhər. Qızıl səhər mi olar? Qızıl sözü orada artıq epitet nümunəsidir. Yaxud məğrur dağlar yenə susmuşdu. Bax, susmuşdu nə? Dağlar. Dağ susa bilməz. Bu insana aid olan xüsusiyyətdir. Burada var, dağın susması metal.
metafor. Məğrur dağ isə məğrur necə dağ? Məğrur insan olar. Aydındırmı? Məğrur sözü burada həqiqi təyin yox, bədii təyindir. Sanki 1000 illərin sirrini sinəsində gizlədən qoca müdürişlər idi. Bax 1000 illərin sirrini sinəsində gizlədən, görsən bu hadisə necə şişirdilibdir. Mübaliğə nümunəsi var burada. Külək yamaclarda pıçıldayır. Pıçıldamaq insana aid olan xüsusiyyətdir. Köçürülübdür külək üzərinə metafor nümunəsi. Çay isə daşlara dəyə-dəyə öz nəğməsini oxuyurdu. Çay necə nəğmə oxusun burada? Burada da oxumaq, nəğmə oxumaq insana aid olan xüsusiyyətdir. Təbiət üzərinə köçürülübdür. Metafor nümunəsi. O torpaq ana, o torpaq ürək idi, o torpaq and idi. Bax, torpaq, torpaq, torpaq. Eyni ifadənin təkrarı nədir? Təkrirdir, təkrir. Bir igid çıxdı o torpağın qoynundan. Bax, nə baş verdi? Xəbər əvvələ gəldi. Çıxdı igid torpağın qoynundan. Xəbərin əvvələ gəlməsi, inversiya halı. Üzü ay kimi parıldayırdı. Bax, üzünün, bax görsən burada bənzətmə qoşması var. Varmı? Təşbihdir. Baxışları ildırım tək kəsərli idi. Bax, görsən ildırım kimi. Baxışları bənzəyən, ildırım bənzədilən. Tək bənzətmə qoşması, kəsərli olmaq isə bənzətmə əlamətidir. Nə baş veribdir? Təşbih nümunəsi yaranıbdır. O şir idi. Düşmən qarşısında dağ kimi dayanmışdı. Yenə burada təşbih nümunəsi yaranıbdır. Qorxu geri çəkildi. Qorxu necə geri çəkilsin? İnsana aid olan xüsusiyyətdir. Köçürülübdür. Qorxu üzərinə, cansız varlıq üzərinə. Burada metafor nümunəsi var. Cəsarət irəli atıldı. İnsan irəli atıla bilər. Cəsarətin irəli atılması nədir burada? Metafor nümunəsidir. Eyni zamanda qorxu və cəsarət anlayışları bu cümlədə bir-biri ilə təzad, zid anlayışlardır. Yəni bədii təzad nümunəsidir. Ağ günlə qara gün üz-üzə gəldi. Bax, diqqətli oluruq. Burada ağ sözü və qara sözləri bir-biri ilə bədii təzaddır. Aydındırmı? Eyni zamanda ağ gün necə gün, qara gün necə gün, ağ və qara sözləri həm də nədir? Epitet nümunəsidir. Məcazi təyinlərdir. Gün axı ağ qara olmaz. Aydındırmı? Bu belə. Daha sonra tələsmirik. Daha sonra görək burada nə var? Burada var. İkinci hissəsinə də baxaq. Güllər yağış kimi yağdı. Güllər yağış kimi yağdı. Bax, güllərin yağması, güllər yağdı yağış kimi. Burada nə var? Yenə təşbih nümunəsi var. Amma o 1000 ömürlük, deməli 1000 ömürlük gücə sahibmiş kimi addımladı. Bax, 1000 ömürlük gücə sahibmiş kimi. Necə hadisə şişirdilibdir. Burada nə var? Mübaliğə nümunəsi var. Zaman dayandı, zaman dayana bilməz, insan dayanar. Metafor nümunəsi. Nəfəs kəsildi, dünya sustu. Baxın, gedirdi. Eyni sözün təkrarı nədir? Təkrirdir. Torpaq danışdı. Torpaq danışamı bilər. Nə olacaq torpağın danışması? Metafor. Məni sevən heç vaxt məğlub olmaz. Dağlar baş əydi, külək səcdə etdi. Baş əymək insana aid olan xüsusiyyətdir. Köçürülüb dağlar üzərinə. Metafor. Səcdə etdi, külək. Səcdə etmək insana aid olan xüsusiyyətdir. Köçürülübdür külək üzərinə. Metafor. Sevirəm mən səni, vətən. Xəbərin əvvələ gəlməsi nədir? İnversiyadır. Sənsiz nöqtələr heç. Bax, cümlə tamamlanmır. Niyə? Çünki burada ellipsis var, ixtisar var, söz ixtisarı var. Aydındırmı? Ona görə bax bu videonu sona qədər dinlə, təkrar dinlə. İmtahanda mütləq şəkildə bədii mətin nümunəsindən 3 situasiya, açıq sualı yazacaqsan. Yaza bilməsən, imtahandan sonra şərh bölməsində belə deyək də, mənə öz fikirlərini deyərsən. Mütləq şəkildə yaza biləcəksən. Sağ olun.